Ailənizin Xəzərində izlədiyiniz aparıcıların efirdən kənar həyatını çəkib göstərən rubrikamızla yeni iş başındayıq. Xəzər Magazin bu həftə sizə Telemekanın ən reytingli sosial verilişlərinin aparıcısı, araşdırmacı jurnalist Xoşqədəm Baxşəliyevanı yaxından tanıdacaq. Kameramızı da götürüb aparıcımızın izinə düşdük. Hər zaman axtarışda olan Baxşəliyevanı bu dəfə biz axtardıq. Məşhuru şəhərin səs-küyündən uzaq, bağ evində tapdıq. Baxşəliyeva bağ evinin qapılarını üzümüzə taybatay açdı. Məşhuru efirdən izləyən izləyicilər, diqqətli olun. Bu dəfə Baxşəliyevanı araşdırmaçı kimi yox, ev xanımı, ana kimi kəşf edəcəksiniz. Tanış olun, bu da məşhurun gözlərdən uzaq böyütdüyü əkizləri, Arda və Arın. Mikrofonu al, de ki, mamamın yerinə mən özüm veriş aparıram. Hə? Ayşəlin yerinə sən veriş apara bilərsən. Adım Ardadır. Baxşəliyeva günün əksər saatini işdə gücdə, çəklişdə olsa da, yarı canı sən demə elə bu körpələrin yanında qalır. Evdəyəmsə 6-da bunlarla bərabər dururam. Saat 8-ə qədər bunlarla oynayıram. Baxşəliyeva əkizlərini biri-birindən görün necə ayırır? Onda yeriyə bilmir, tənbəldir. Onun adını meşə ayısı qoymuşam. Ayı kimi yomalanır belə. Hələ ilk öncə çiməkliyə bilmirdi, yeni-yeni məkliyir. Arda və Arının deyəsən artıq yatmaq vaxtıdır. Uşaqların mürgülədiyini görən məşhurana onları dayəsinə verir. Al bu numara. Mikrofon zat heç nə, hər şeyi məhv edir. Biz isə söhbətimizi bu cənnətə bənzər bağın həyətində davam edirik. Arın yəni gördünüz bir yerdə dayanmır. Arda da sakitdir, dayanır, birdən vurur. Ümumiyyətlə, əkizlər çox maraqlı, düzdür, baxmaq çox çətindir. Aparıcı əkizlərinə vaxt ayıra bilmədiyinə görə özünü o ki var qınıyır. Mən onların ən maraqlı vaxtlarında onlara zaman ayıra bilmirəm. Bir-birinə təması, baxışları, biri yıxılarkən o birisinin belə əllərinə vurub gülməyi. Söhbətin bu yerində aparıcı ən böyük arzusunu dilə gətirir. Mən qız sevirəm, çox istəyirdim ki, qız olsun. Amma yəni Allahım dedi ki, sənin istəməyinlə deyil, mən nə istəyirəmsə o olur və mənim 3 oğlum var. Biri artıq əskərliyi bitib, əskərliyə gedib dönüb, ikisi də inşallah hər iki vətənində vətənə xidmət edərlər. Övladlarından danışan Baxşəliyevanın əkizləri indidən incəsənətə meyilli imiş. Öz aramızdır, yaradıcı ananın, sənətçi atanın uşaqları başqa cür ola bilməz axı. Arın indidən bəllidir, musiqiyə meyillidir. Çünki musiqi olanda inanın bir oynayır. Arda yox, Arda ancaq düşünür və ən maraqlısı odur ki, təsəvvür edirsiniz, muğamda muğamı dinləyərkən yanında nələr top atılsın, uşaq baxmır. Gördüyünüz bu cah cəlallı bağ evi aparıcının özünə yox, doğmasına məxsusdur. O doğma insansa görün, kim olsa yaxşıdır. Mənim çox sevdiyim, illərdə dostluq etdiyim, qardaşım hesab etdiyim Cahit bəy bizi dəvət etdi. Bir nömrəli göz həkimimiz, bunu mütləq deyəcəm. Cahit Şahbazovun evində neçə aylardır ki, gəlmək istəyirik, gəlmək istəyirik. Bugünə təsadüf etdi, bugün onlarda qonağıq. Sən demə aparıcını həkimə bağlayan doğmalığının da özəl bir səbəbi var imiş. Allah onun torpağı sanı qədər Cahit bəyə ömür versin, ailəsinin, övladlarının daim yanında olsun. Mənim Sankt-Peterburqda təhsil alan, orada uzun müddət işləyən hal-hazırda həyatda yoxdur. Qardaşım İlyasa eyni də, yəni biz Cahit bəy efirə çıxanda mənim anam ağlayır həmişə, dua edir ona hər zaman. Ürəyini kameramız önündə açan Baxşəliyevanın bu məqamda yadına könül həmdəmi, həyatının yoldaşı Doğuş düşür. Doğuş bəy Türkiyədədir, yeni bir single onun çıxacaqdı yaxın vaxtlarda, ona görə onun hazırlıqlarına gedir. Onu çox sevirəm, çox bir insan kimi, Doğuş təkcə mənim bir həyat yoldaşım kimi deyil, eyni zamanda bir insan, dost, sirdaş kimi çox sevirəm. Yəni onsuz bir günü təsəvvür edə bilmirəm. Təamları iştahla dadan aparıcımızın özünün necə? Əlinin duzu var. Çox gözəl plov dəmləyirəm.
Çok güzel dolma hazırlayıram. Benim çok güzel yemeklerim var. Bəs bu süfrədəki təamlar necə? Baxşəliyevanın əl işidir, yoxsa? Mən bugün gözləyirdim ki, anamın evinə gələcəm və bu gözəl yeməklərdən yiyəcəm. Baxşəliyeva özü danışdı. İndi isə gəlin onu əzizlərinin dilindən tanıyaq. Azərbaycanı hər yerdə təmsil edən bir xanım kimi tanıyıram. Çox dəyərli bir insandır, həm mənim üçün, həm bütün Azərbaycan üçün. Peşəkar bir insandır, onun üçün mən onu sevirəm. Tərifləri eşidən məşhur başladı, heç kəsin bilmədiyi gizli tərəflərini etiraf eləməyə. Məsuliyyətsiz, işini sevməyən insanla üz-üzə gələndə özümü saxlaya bilmirəm. Mən səhvi bağışlaya bilmirəm. Mən xəyanəti bağışlaya bilmirəm. İllərdir ailələrin ümid yerinə çevrilən, səni axtarıram deyib sərhədləri aşan araşdırmaçı jurnalist Xoşqədəm Baxşəliyeva bu dəfə qarşımıza aparıcı kimi yox, ev xanımı kimi çıxdı. Övladlarından tutmuş, ən gizli tərəflərinə qədər hər şeyi bizimlə bölüşən Baxşəliyevanı sizə tanımadığınız tərəfdən tanıtdıq. Rubrikamız isə davam edəcək. Növbəti hədəfimizin kimliyi isə gələn Xəzər mağazində.